ağsaqqal, AXCP lideri Əli Kərimli tutulub. Bununla bağlı nə deyə bilərsiniz? Lider Əli Kərimli? Bəli, bəli, tutulub. Onu niyə tutublar? Bilmir. Allah onu tutanlar qənim olsun. Əli Kərimli yaxşı adamdır. O millətə kömək edirdi. Amma bizim yuxarıda oturanlarımız onu fikirləşmədi. Tabi fikirləşmədi ki, bu millət qırılır ağzından. Nə deyim, ay qardaşım, mənim Allah işlərini avad edəsin. Yox, mən heç bir şey deyəm. Nə deyim? Yəni, nə deyə bilərsiniz bununla bağlı, tutulması ilə bağlı? Hər şey qaydasında. Onunla bağlı mənim fikrim şəxsən bir vətəndaş kimi bir mənalıdır. Hakimiyyət, yəni belə müxalifətçilərə bu təzyiqlə İstəyir ki, nəyəsə nail olsun, mən əminəm ki, nail ola bilməyəcək. Bu hakimiyyət, yəni bu əhalini səfalət içində yaşatmaqdan əhali boğaza yığılıb. Aydındır mı? Yəni dünyanın heç bir ölkəsində belə bir şey yoxdur ki, şəhidlər xeybanına ziyarətə gedəni ziyarətə bıraxmasınlar. Aydındır? Gör hakimiyyətin sən nə qədər qorxu içindədir ki, ziyarətə gedəni ziyarətə bıraxmır. Aydındır mı? Bəli, bəli. Yəni mənim fikrim bir mənalıdır bu mənada. Yəni, çox böyük səhifə yol verirlər. Həddindən artıq böyük səhifə yol verirlər. Yəni, bu rejim bu xalqın başa nə gətirmədi? Bu günlər əhalinin yaşayış səviyyəsi hardadır? Üçüncü qrup əlil 50 manat pensiya alır. İkinci qrup əlil 61 manat pensiya alır. Bu şərəfsizlər onunla yaşaya bilərlərmi özləri? Bir günlük çay pulları dör bir çayxana dostunda 61 manat, mən ikinci qrup əlilə mənə pensiya verir. Aydındır mı? Bəli. Onunla yaşamaq mı olar? Bunlar hara baxır? Bunlar nə fikirləşirlər, nə düşünürlər bunlar? Aydındır mı? Mənim fikrim bu mənada bir mənalıdır. Yəni, bu rejim getməlidir ki, bu xalq yaşaya bilsin. Ona görə də bu rejim Əli Kərimlini içəri salmaqla, digərlər, siyasi məhbuslar hamısı kərliyib içəri salmaqla, söz sahiblərin kimsə mətbuatda, Facebookda nəsə öz fikrin paylaşır, azad fikrin, müstəqil vətəndaş da onun vətəndaşlıq borcudur. Kimsə ondan istifadə edir, öz vətəndaşlıq borcunu istifadə edir, gördüklərin reallığı danışır deyir, onu tutub kərliyib həbs edirlər.